Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində magistral yoldan cəmisi 100 metr məsafədə yerləşən iki sotun içində yerdən 7-8 daş hündürlükdə tikilmiş 4 otaqlı paket kubçalı, yəni evin də torpağın da kubçası olan həyət evimizi təqdim edirəm. Evimizin həyəti tamit daşından döşənilib. Videodan da gördüyünüz kimi evin həm iki tərəfindən, həm də arxa tərəfindən divarla məsafəsi saxlanılıb. Yəni heç bir qonşu evinə, qonşu zaboruna bitişi yoxdur. 4 otaqdan ibarət evimiz. Sənədi tam kubçadır. Qazı, suyu, işığı, evin bütün kommunal xəttləri var. 217 nömrəli marşrut 100 metr məsafəlikdən keçir. Birbaşa Koroğlu metrosuna işləyən avtobusdur. Evimizin qiyməti 80.000 manatdır. Real alıcıya da endirim var. Qapının üzərindən çardağa girişdir. Evin polu laminatdır. Dəhlizə daxil olduqda solda gəlir mətbəx. Evdə hazırda axran yaşayır, evə nəzarət edir. Ona görə bu mətbəxdə hazırda kravat var. Mətbəxdə həm yerdə kafe hissə saxlanılıb, mebel arası da kafeli döşənilib. Evdə kombi sistemi çəkilib, altı beton üstünün kəmər atılıb, dörd tərəfi də qoşadaşla tikilib. Qiymətin bir daha qeyd edirəm, 80.000 manat. Real alıcıya da endirim ev sahibi tərəfindən olunacaq. Evin bütün pəncərələri öz həyətinə baxır. Bu isə qonaq otağıdır. 120 kvadrat evin ümumi sahəsidir. Evin tikintisi zamanı çox keyfiyyətli materiallardan istifadə olunur. Əlavə nə sualınız varsa zəng edərək məlumat ala bilərsiniz. Hələ də videomu izləməyə davam edirsinizsə, kanalıma abunə olmağı unutmayın. Bəyəndiyiniz evlərimizin alt bölməsində şərhlər bölməsi var. Orada da öz fikrinizi qeyd edə bilərsiniz. Bilirsiniz ki, sizin fikriniz mənim üçün çox dəyərlidir. Bu da sonuncu yataq otağı. Sənədi paket kubca, qiyməti 80.000 manat. Real alıcıya da endirim şəxsən ev sahibi tərəfindən olunur. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.